Salam əziz izləyicilərim və sevgili dostlarım. Bugün ideya, yəni ideologiyadan danışacağıq. Çünki hər bir yenilik ümumiyyətlə əvvəl insanda beyində ideya şəklində olur. Ondan sonra həmin ideyanı həyata keçirmək üçün yollar, vasitələr axtarılır. Deməli, bütün sahələrdə, belə deyək, cəmiyyətin bütün sahələrində ideya əsas rol oynayır. Yəni, birinci, düşüncədə hər şey yaranmalıdır. Bircə də siyasətdə, yəni siyasət bizim həyatımız deməkdir. Və siyasətdə də ideyalara odaqlanmağı, yəni ideologiya, yəni mübarizəni ideyalar əsaslı aparmasını ilk dəfə OYAN təşkilatı gətirdi siyasətə. Və ondan sonra bildik ki, heç demə real hərəkat, yaxud real partiyasının da ideologiyası var imiş və həmin ideologiya hansıdır? Cümhuriyyətçilik. Deməli, cümhuriyyətçilik deyəndə, yəni cümhuriyyət respublika deməkdir. Düz Danışaq kanalında bir dəfə müsahibəsində İlqar Məmmədov müsahibənin sonunda dedi ki, yəni cümhuriyyətçilik ideologiyası yeni müasir ideologiyadır və qalan sağ, sol, ümumiyyətlə liberalizm əvvəlki əsrə aid köhnə ideologiyadır. Mən də öz-özümə dedim ki, saqqal tərpəndi, söz buraxdı. Halbuki cümhuriyyətçilik demək olar ki, yəni ən qədim ideologiyadır. Həm də daha çox ideologiya yox, cümhuriyyətçilik ideologiyaya qədər ki bir nəsnə deyə bilərik. Çünki cümhuriyyətçilik daha çox yəni respublikaçılıqdır. O da daha çox idarə etmə formasıdır. Və o cümhuriyyətçilik, yəni respublikaçılıq, respublika sözü özü Latın sözü, cümhuriyyət deyəndə türkçədir o və respublika ümumxalq üçün müəyyən müddətə seçilmiş insanlar tərəfindən idarə olunan dövlət deməkdir. Hansı ki, həmin ilk dəfə respublika Romada qurulubdur və bu söz orada işlənib, Latın sözüdür və eradan əvvəl 6-cı əsrin sonunda. Və sonralar yəni cümhuriyyətçilik ideologiyasını işləyən daha çox yəni onun nəzəri cəhətdən işləyən Aristotel sayılır. O da eradan əvvəl 4-cü əsrdə yaşamış Yunan alimidir. Yəni cümhuriyyətçilik ideologiyadan çox daha çox idarə etmə formasıdır və cümhuriyyətçilik ilk dəfə bizə 1918-20-ci illər Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasında öz əksini tapıb və biz belə deyək də cümhuriyyətçiliyi yəni iki dəfə qurmuş sayılırıq ki, 1918-20-də birinci respublika deyirik, 1991-də onu bərpa etdik və 90 yəni müstəqilliyimizi bərpa elədik və 93-də deyirik ki, ikinci respublika süqut edib və indiki dövrü üçüncü respublika adlandırırlar və beləliklə birinci respublika 23 ay yaşadı, ikinci respublika 2 il demək olar ki, yəni yaşadığını göstərə bilərik. Hər iki respublika vətəndaş müharibəsi olmasın adı ilə yəni müqavimətsiz təslim edildi digər qüvvələrə və yəni tarix göstərdi ki, iki dəfə respublika qurduq və həmin respublikalar istədiklərinə nail ola bilmədilər. Deməli, məsələ respublika deyil. Nəyə görə? Bəs məsələ nədir əsas məsələ? Əlbəttə xalq amilidir. Bizdə ümumiyyətlə, yəni bütün tarix boyu siyasətçilər, filosoflar, mütəfəkkirlər, yəni nə olur olsun, istəyir monarxiya, istəyir respublika, istəyir müxtəlif formada idarə etmə formaları olsun, xalq amilini mühüm tuturlar. Yəni xalq nə olur olsun, xalq amili orada nəzərə alınmalıdır. Sən yəni xalqı belə deyək də tabe itaətə gətirə bilərsən, amma onu hətta ən sərt rejimlərdə də onun nifrət mövqeyinə çatdırmamalısan. Həmçinin xalqı heçdən saya bilməzsən. 18-20-ci illərdə məsələn 90% bizim əhalinin kənddə yaşayırdı və aqrar məsələni həll edə bilmədi o respublika ən mühüm məsələni və daxili çəkişmələr nəticəsində onda da fraksiyalar arası, partiyalar arası çəkişmələr olub. Sonra 91-93-də də elə, yəni həm birinci respublika dövründə, həm ikinci respublika dövründə belə deyək də torpaqları da itirdik. Onda İrəvanı, sonra
Qarabağ və ətrafına. Və beləliklə, deməli, məsələ respublika deyil, həm də respublikaçılıq, yəni cümhuriyyətçilik ideologiyasını özünü hətta irəli sürənlər də ona şübhə ilə yanaşırlar. Çünki cümhuriyyətçilik axırda sonda nəyə gətirib çıxarır? Çox vaxtı totalitarizmə, yəni avtoritarizmə gətirir. Yəni, belə deyək ki, cümhuriyyətçilik ideologiyasını sürənlərdə əsas məqsəd dövlət olur. Yəni, dövləti respublikanı yaratdın və hakimiyyətə gəldin və salam. Məsələn, bitmiş sayılır. Amma biz gördüyümüz kimi, yəni respublikaların sonu tarix boyu başqa bir rejimlə əvəz olunur. Ona görə də cümhuriyyətçilik ideologiyası ümumiyyətlə artıq bitmiş ideologiya sayılır. Yəni, özünü doğrultmamış ideologiya da sayılmır. Yəni, ideologiya qədər ki bir nəsnə olubdur. Və əgər İlqar Məmmədov cənabları desəydi, ona liberal sözünü artırsaydı, yəni cümhuriyyətçilik ideologiyasını diriltmək üçün onun tərəfdarları onun əvvəlinə liberal cümhuriyyətçilik sözünü artırırlar və liberal cümhuriyyətçilik desə yenə haqq qazandırmaq olardı realçı əfəndilərə və beləliklə realçı əfəndilərin yəni əsas məqsəd cümhuriyyətçilikdə dövlətdir və liberalizm isə cənab İlqar Məmmədovun dediyindən fərqli olaraq son yaranan ən müasir ideologiyadır. Onun belə deyək də Thomas Hobbes-da da var, amma daha çox John Locke, yəni onun əsasını qoyan səhər hər ikisi İngilis siyasətçisi, fəlsəfə mütəfəkkirləri, yəni filosofları sayılır. Hobbes da elə bir insan özgürlüyü əsasdır. O kameranı fokuslayırsa, yəni fokus biraz bulanıq alınır. Yəni Hobbes da elə bir liberalizmin ştrixləri cızılıbdır, amma liberalizmin atası John Locke sayılır. Hansı ki John Locke onu 17-18-ci əsrlərdə demək yaşayıb o ideologiyanı yaratıbdır və sonra onun ideologiyası Amerika Birləşmiş Ştatları yarananda İstiqlaliyyət müharibəsinin gedişində 1775-83-də olur birinci müharibə və həm orada 1776 4 iyulda İstiqlaliyyət bəyannaməsi qəbul olunur və ABŞ-ın yarandığı elan olunur və orada deməli John Locke'un liberalist ideyaları, liberalizmin istiqamətləri ki, ora nə daxildir, onlar öz əksini tapır. Sonra da Fransanın insan və vətəndaş hüquqları bəyannaməsində öz əksini tapır. İlk dəfə liberal ideyaların, yəni praktikada əksi. Və beləliklə, cümhuriyyətçilik, yəni çox-çox-çox qədim dövlərə kök gedən və ideologiyalar qədər ki, yəni post-ideologiya sayılır və çox köhnəlmiş ideologiya sayılır. Çünki respublikaların bərqərar olması, belə deyək də, bizə göstərdi ki, heç də bu insanları, yəni xalqları daha mütərəqqi səviyyəyə gətirmir. Yəni orada, burada belə deyək də, əsas məqsəd cümhuriyyətçilikdə dövlət isə, liberalizmdə isə, hansı ki oyan ilk dəfə bu ideologiyanı ortaya qoydu, burada isə dövlət vasitədir. Yəni bizim insanların, yəni hər ümumiyyətlə ideologiyalar, yəni cəmiyyət, insan cəmiyyətinə məxsussa o insanlara xidmət etməlidir, bizi xoşbəxt etməlidir və cümhuriyyətçilik tarix sübut etdi ki, yəni heç də xalqları xoşbəxtliyə aparmır, amma liberalizm müəyyən mənada özünü praktikada doğrultmuş ideologiyadır. Amma deyə bilmərik ki, o da tam idealdır, o işlənməli deyil. Amma hələlik ona alternativ başqa bir ideologiya yoxdur. Və belə də cümhuriyyətçilik, yəni respublikaçılıq, biraz müəllimliyimi yada salım, əvvəl uşaqların idi, böyüklərin müəllimliyi olun. Deməli, cümhuriyyətçilik respublika deməkdir. Daha çox respublika idarə üsulunun yaranması ilə nəticələnir və respublika idarə etmə forması iki cür olur. Biri, deməli, respublikada olur parlamentli respublika,
Bir de var Prezidentli Respublika. Və biz Parlamenti Respublikanı 1918-ci ildə qurduq. 1991-ci ildə də Prezidentli Respublikaya keçdik. Və həmin Prezidentli Respublikada hər iki Respublika deməli, süquta uğradı. İkinci bir tarixdə idarə etmə forması var ki, o da monarxiyadır. Monarxiyanın da iki forması var. Biri mütləq monarxiyadır. Biri də deməli məhdud monarxiyadır. Deməli bunlar idarə etmə formasıdır. Monarxiya mütləq dedikdə, yəni orada kral tam hakim olur, onun hakimiyyətini məhdudlaşdıran heç bir orqan olmur. Məhdud monarxiyada isə kralın yanında müəyyən qanunvericilik orqanı, onun hansısa bir hüquqlarını, səlahiyyətlərini məhdudlaşdıran orqan olur. Və tarix göstərdi ki, məsələn, heç də respublika da yox, bəzən monarxiyalarda insanlar daha xoşbəxt yaşayır. Çünki orada deməli, idarə etmədə, qanunların da hər şeyində əsasında xalqın gücü durur, xalqın elə bir sorğulama funksiyası durur. Və məsələn, götürək İsveç, Norveç ən inkişaf etmiş ölkələrdə İsveç krallığı, Norveç krallığı sayılır. Yaponiya konstitusiyalı monarxiyadır, İngiltərə konstitusiyalı monarxiyadır, İspaniya özü. Və beləliklə, yəni bütün bunları görəndə İnsan fikirləşir ki, yəni fərqi yoxdur. Konstitusiyal monarxi olsun, krallıq olsun, yaxud da respublika. Amma orada insanların hüquqları qorunsun. Onlar orada insanların azadlıqları qorunsun. Yəni, insanlar xoşbəxt olsun. Və biz ilk dəfə bax, bu ideologiyada bunun tam əksini gördük. Liberalizm, yəni insanların hüquq və azadlıqlarının, hər bir fərdin hüquq və azadlıqlarının qorunması deməkdir. Və dediyim kimi, bayaq İngilis mütəfəkkiri John Locke öz əsərində bunun əsasını qoyubdur. Və John Locke, deməli, üç dənə insan, belə deyək, insanın üç əsas hüququnu göstəribdir. Deməli, John Locke-a görə birinci insanın əsas hüququ yaşamaq hüququdur, yaşamaq. İkincisi azadlıqdır. Biz ona özgürlük də deyirik. Üçüncü hüququ isə mülkiyyət hüququdur. Yəni, liberalizmdə John Locke-a görə insan yaşamaq, azadlıq, mən azadlıq sözü daha çox özgürlük işlədirəm, necə ki, cümhuriyyətçilər respublikanı cümhuriyyət kimi işlədirlərsə, bizdə özgürlük. Yəni, insanın yaşamaq, azadlıq, özgürlük və mülkiyyət hüququ vardır və bunu qorumaq üçün bu əsas hüquqları, hansı ki, onlar Amerikanın istiqlaliyyət bəyannaməsi ilk dəfə öz əksini tapıb və bunları qorumaq üçün dövlət bir vasitədir və dövlət bu hüquqlarımızı qoruduqca biz ona səlahiyyət veririk, qorumadıqca isə biz dövlətdən bu səlahiyyətləri alırıq. Yəni, burada liberal cəmiyyətlərdə fərdlərin, hər bir fərdin azadlığı qorunur. Amma cümhuriyyət deyəndə, respublikada isə fərdlər, insanlar yox, elə bil ki, dövlət, toplum daha çox, yəni dövlətin möhkəmliyi dövlət əsas nəzərdə tutulur. Yəni, fərdlər burada öz əhəmiyyətini itirir. Və beləliklə, ilk dəfə, ümumiyyətlə, siyasət aləminə, yəni biz oyan gələnə kimi daha çox şəxslərə, hətta realçılar özləri də öz, belə deyək, sədrlərini şəxsiyyətə pərəstiş səviyyəsinə çıxarmışdılar. Yəni, ideologiyanı oyan gələndən sonra onlar sadəcə, bax, bu sözü işlətməyə başladılar, amma onların əməllərində, fəaliyyətlərində isə eyni ilə 90-cı illərdə bizdə olan ab-havadır, şəxsiyyətə pərəstişlik, yəni hökum sürməkdə davam edir
Və bir insan ki, nəyisə mübarizəsini təbliğ edəndə bir insanın şəklini asırsa, bir insandan ancaq statlar gətirirsə, deməli o insana qarşı şəxsiyyət pərəstişi var və bir insan heç də hər şeyi bilə bilməz və hər şeyi həll etmək qabiliyyətinə malik deyildir. Və ilk dəfə Oyan bizi ideyaları ideologiyaya köklədi və liberalizmi ideologiyasını isə çox insan olduğu kimi başa düşmür. Bunun həlbəttə subyektiv, objektiv səbəbləri var. Liberalizm bizim üçün yeni bir ideologiya olubdur və şəxslərə odaqlanan müxalifət elə bil ən birinci özü bax bu ideologiyanı gözdən salmaq üçün ona hər cür don biçdilər, yəni əxlaqsızlıq səviyyəsinə gətirib çatdırdılar. Halbuki ingilis mütəfəkkiri John Locke öz əsərində, öz nəzəriyyəsində göstərdiyi kimi liberalizmin əsası yaşamaq, azadlıq, mülkiyyət. Yəni sənin yaşamaq hüququn, sənin özgürlük, azadlıq hüququn və mülkiyyət hüququn əsas götürülməlidir. Əsas cümhuriyyətçilikdə kimi respublika qurduq və salam, yəni əsas dövlətdir. Yəni sovet sistemindəki kimi də sən dövlətin bir kərpici olursan, bir vinti olursan, yəni sən heç nəsən, əsas dövlətdir. Mən liberalizm ideologiyasına qədər əsas elə bir demokratiyaya daha çox odaqlanırdım, amma demokratiya da ideologiya deyil, rejimdir. Tarixdə 3 dənə rejim var: demokratik, avtoritar, totalitar. Yəni biz liberallar, yəni demokratik sözünün önünə liberal, demokratik sözünü artırırıq. Həmçinin bizim yəni Oyanın proqramında da respublikadır. Yəni respublika idarə üsulunu istəyirik, demokratik rejimi istəyirik və liberal ideyaları, hər bir fərdin xoşbəxtliyini istəyirik. Və Oyanın da iki əsas istiqamətini bilirsiniz: azad cəmiyyət və sosial ədalət. Düzdür, bizim Oyan konsulları özləri bunu desələr də, onlar ədaləti bəzən hamıya eyni cür yanaşırlar, amma bu olmamalıdır. Ədalət odur ki, hamıya eyni cür yox, hər kəsə haqq etdiyin kimi yanaşmalısan, haqq etdiyi kimi. Heç kəsə güzəşdə gedilməməlidir, əgər ədaləti pozursa. Azad cəmiyyət də bəli, elə bir cəmiyyət ki, hər birimizin haqq hüquqları qorunsun. Yəni, bunları istəyiriksə, burada pis bir şey varmı? Yəni, indiyə qədər tarix, ümumiyyətlə, Azərbaycan tarixini izləsəz, görəcəksiniz ki, ideologiya çox olmayıbdır, sadəcə şəxslərə odaqlanmışıq. Ona görə də bax, bu müasir və bu gözəl işıqlı liberalizm ideologiyası hələlik bizim cəmiyyətə işləyə bilmir və ona qarşı ən birinci duranlar da elə müxalifətçilərdir. Və beləliklə, ideologiyaya köklənən bir daxildə biz, belə deyək də, sözdə də olsa, cümhuriyyətçilik ideologiyasını, yəni mənfiliyinə baxmayaraq realda gördük. Amma onlar bunu olduğu kimi ortaya, yəni o nə ideologiyadır, nə istəyirlər, necə quracaqlar. Yəni sadəcə fikir, məqsəd odur ki, yəni mən gələcəm və respublika quracam. Halbuki bizim konstitusiya, yəni hər şey kağız üzərində gələcəkdə də olacaqsa, həmçinin realın öz daxilində gələn proseslər də göstərir ki, realın partiya daxilində doğru düzgün demokratiyası yoxdur. O gəlib heç demokratiyanı belə, yəni çoxluğun belə fikrini nəzərə almayacaqdır. Amma yenə buna baxmayaraq, realçı əfəndilər, mən onları daha çox partiyadan çox klub deyərdim, dərnək, o Fransa Burja İnqilabdöründə Yakobinlər klubu, nəm digər klublar var idi. Bax, belə bir kluba bənzədirəm. Realçı əfəndilər İlqar Məhmədov 90-cı ilə ap havasındadır. Yəni, mən həbsdən əvvəl onun çıxışlarını dinlədim, sadəcə çıxışlar idi və həbsdən çıxmağını gözlədim. Gördüm ki, insan ümumiyyətlə realı qavramaq qabiliyyətli deyil, hər şeydən, belə deyək də, yəni, belə deyək, elə bir sadəcə mənəmlik, yəni kiminsə tənqidinə də dözümsüz olur və çox vaxtı Ezop dili ilə danışmaq, onlar da köhnə müxalifətçilər kimi. Yəni ki, biz çox şey edirik, siz anlamırsınız. Orada biraz ekstravagant, biraz qeyri-adi Erkin Qədirlidir ki, o da, belə deyək də, yəni
xalqla iletişim quran, yəni xalq amilini qabarıq belə deyək götürən yalnız liberallardır. Cumhuriyetçiler sadece siyasi ambisiyalar, hakimiyete gelmek var. Natiq Cəfərli var orada, belə deyək də, xalqa daha çok açılma olan, ama o insan tam elə bil ki, qətiyyətli deyil. Mən onlarda təşkilatçı, icraçı kimi daha çok əməli işi Azər Qasımını çok qiymətləndirərdim. Onun içərişlərdəki aksiyası mənim təbliğ etdiyim aksiyalara oxşuyur ki, orada polislə qarşı durma, itişə, qalxışa digərləri kimi eləmədilər. Yəni az çox bax, o insan o yürüyüşü apardı və sonda polislə toqquşmaya, yəni radikal o səviyyəyə gətirib, zorakı səviyyəyə gətirib çıxarmağa qoymadı. Amma gördüyümüz qədərilə İlqar Məmmədov cənabları onu da, yəni real daxil edilən proseslər onun da uzaqlaşmasına səbəb oldu. Və mən realçılara nə məsləhət görərdim? Yəni realçıların, belə deyək, realçı əfəndilərimizin, əfəndilər sözünü mən bir Vüsal Məmmədov adlı Facebook paylaşımında bir insanın paylaşımında görmüşəm, xoşum gəlir. Yəni həqiqətən realçı əfəndilər, yəni əfəndi adamlardır. Amma İlqar Məmmədovun daimi şəxsiyyətə mənə-mənəmliyə elə bil ki, özünü o biriləri kimi, yəni köhnə klasik müxalifət tərəfə istiqamətlənməyə çox meyillidir. Erkin Qədirli, Natiq Cəfərli də yəni yaxşı əfəndi çocuqlardır, amma belə deyək də, yəni əgər siyasətə qatılıbsansa və dəyişimi etmək istəyirsənsə, bu dəyişimi xalqla eləyə bilərsən. Yəni əvvəlki respublikaların təcrübəsi göstərdi ki, xalq amilini heçə saymaqla heç nə əldə edə bilməyəcəksiniz. Amma buna baxmayaraq, müəyyən savadı, müəyyən fikri olan insanlardır. Və mən istərdim ki, yəni onlar indiki dövrdə ancaq hakimiyyət hələlik nəyisə. Yəni mən hakimiyyət yəqin daha ağırdır elə bir digərlərinə. Ağlı olduğuna görə yəqin ki, bu boyda hakimiyyətdə qala bilir. Və mən ümid edərdim ki, hakimiyyətdə o yuxarı eşelonunda oturanlar, siz yalnız iki nəfəri götürürsəm şəhər dəfə, amma mən iki nəfərdə günah görmürəm, ümumiyyətlə sistemdə görürəm. Yəni o sistemin başa duranlar sonunda anlayar ki, bu ölkədə müəyyən dəyişikliklər lazımdır. Və həmin dəyişiklikləri realçı əfəndilərlə eləyə bilər. Yəni realçıların hakimiyyətlə birgə işbirliyinə mən məsələn pis baxmaram, onlara heç satqın zat da demərəm. Yəni insan reallığı qiymətləndirməlidir. Erkin Qədirli hamı hücuma keçir, amma o nə etməlidir? O da Facebookda, sosial şəbəkələrdə qocalana kimi oturub, sonra sosialpatlaşsa, sosialpat bir adama dönsün ki, yəni ki, mən reallığı qiymətləndirər ki, real hakimiyyət realın müəyyən potensialından istifadə edə bilər. Əsas da Azər Qasımlıda, bax bu dövrlərdə hakimiyyətə çox kömək lazımdır, peşəkar insanlar lazımdır. Çünki hakimiyyət nəsə eləmək istəyəndə də onu tapşırdığı insanlar onu elə bərbad günə salırlar ki, elə öz məmurları onu hakimiyyətə qarşı çevirir. Ona görə realçı əfəndilər, cümhuriyyətçilər hakimiyyətlə işbirliyinə geçsələr, daha real görünür ki, bəlkə cəmiyyəti biraz irəliyə apara bilər. Gələrin bizim liberallarımıza, oyançılara isə oyançı, yəni oyan hərəkatı ümumiyyətlə ölkədə olan belə qapalı çevrə həmişə, yəni eyni aksiyalar, eyni mitinqlər, eyni sözlər, şəxsiyyətlər, bax bu çevrəni qırdı və əzbəri pozdu. Əsas da inci məsələn mən oyan konsular idarə heyəti hər şey ilə Nahid Cəfərov. Nahid Cəfərov bəzən deyir ki, siz şəxsiyyətə pərəstiş eləməyin. Yəni məndən umursa deməli siz hələ ideyaları anlamamısınız. Amma yəni ideyanı gətirən, ideologiyanı gətirən onu anlatmalı, onu cəmiyyətə verməyi bacarmalıdır. Çünki bu ideologiya bizim cəmiyyət üçün Sovet dövründən heç bir özgürlüyü dadmayan bir millət üçün çox yeni idi və bunun üçün mütəmadi ardıcıl iş aparmalıydı. Sadəcə biz ortada həmişə Nahid Cəfərovu gördük. Feminizm deyəndə, cinsi azlıqlar deyəndə, din deyəndə, ümumiyyətlə liberalizm deyəndə, hər şeyin bütün fərqlərin azalığı deyəndə
bütün bunları ortaya koyan ve bütün zərbələri öz üzerine götürən Nahin Cəfərov oldu, digərlərini görmədik. Və bəzən deyirlər ki, konsullar təhlükəsizlik üçün çıxmırlar. Amma təhlükəlisə onlar konsul olmamalıydılar və yeni konsullar seçilməli idi. Və bəzən mənə deyirlər ki, yəni Oyan hamını tənqid elədi. Nə oldu ki, Oyan indi yerində durubdur, yerində sayır. Əlbəttə Oyanın konsullarında çox böyük obyektiv, subyektiv səbəbləri olur. Hansı ki, mənə o sözləri yazanlar da kimlərdir? Elə cəbhəçilər çoxu, müxalifətçilərdir ki, hansı ki Oyan 2 il sizin nazınızla oynadı. Yəni Oyan konsullarının Toğrul İsaoğlu mən 2018-2019-cu illərdə demək olar ki, elə bir fəaliyyətini görmədim. 2019-cu ilin sonuna yaxın başladı müəyyən fəaliyyətə və beləliklə elə bir yük bir insan üzərində durdu. Dediniz ki, arxa planda işlər gedir, başqa şeylər var. Bunu qəbul edilməzdir. Çünki biz heç bir şey görmürük. Yəni, əvvəlki müxalifət də 30 ilə yaxın, bax, bunu dedik. Yəni, biz iş görürük, biz siz başa düşmürsünüz, siyasət belədir, elədir deyə. Yəni, indi müasir dövrdə, yəni artıq o ezop dili, o belə deyək də konspirasiyalar heç bir əhəmiyyəti olmur. Sonunda hər şey daha pis, daha mənfi durumda meydana çıxır. Halbuki, yəni, siyasəti doğru düzgün aparmaq lazımdır. Çünki indi səmimi, mübariz insanlara, yəni dəyərli, özgür fikirli insanlara çox ehtiyac var. Bunlar da konspirologiya ilə, James Bondluqla, başqa şeylərlə yetişmir. Yəni, gördüyümüz tarix bizə bunu göstərir. Və beləliklə, yəni o müxalifətçiləri, cəbhəçiləri deyirəm ki, yəni deyirsiniz ki, Oyan, bax bu elədi, yəni yerində sayıb. Belə bizim konsullarımız vaxtımız yoxdur deyə. Əsas Nahid Cəfərov mən də varam aksiyasına bütün gücünü verdi və ona görə hətta böyük bir PR da aparıldı ona qarşı Qurban Məmmədova. Bu da Oyana çox böyük zərbə vurdu. Yəni mən də varam həm sizin mənasız mübarizəniz nəticəsində tutulmuş, yerə də tutulmaqda olan məhbuslara həm yardım göstərdi, həm onlara həkim köməyi soruldu, sonra dedilər kommunal xərclər ödəyək, sonra dedilər siyasi məhbusların uşaqlarına belə deyim, məktəb ləvazimatı alaq, yaxud bayram payları, yəni hər şey yenə sizə tərəf yönəldi. Yəni Nahid Cəfərov bir tərəfdən sizi bir əlinə şilələdi, bir əlinə sıraladı və nəticədə 2 il yəni Oyanın maarifçiliyini aparmaq əvəzinə yəni yenə də bütün belə deyək, enerjisi, hətta olan qalan iqtisadi resursları da Oyan yenə sizə xərclədi ki, bəlkə həmrəylik yaradar, halbuki bu, yəni elə başdan görünürdü ki, yəni bu insanlar 25, 28, 30 ilə yaxın mübarizə aparıb, bu cür yəni mübarizənin körənə olduğunu, mənasız olduğunu, hətta mən müəllimə görüb 2018-də yaxına gəlmişəmsə, necə olar ki, bu müxalifət indiyə kimi anlamır ki, bax, bu cür mübarizənin mənası yoxdur. Əksinə, o cür mənasız mübarizə aparıb, bütün qrupları, təbəqələri hələ təhqir eləyirsiniz, xalqın heysiyyəti ilə oynayırsınız. Və bax, bu bütün bunlara yenə də inanmayaraq, yenə də hansı ümidlə Nahid Cəfərov bütün öz enerjisini, öz resurslarını, hətta özünün də digər məndə varama toplanan, digər Oyana toplanan hamısını yönəltdi sizin siyasi məhbusların müdafiəsində. Hələ narazısınız da, yəni Oyan çalışdı sizlə həmrəliyə nail olsun. Və buna görə də Oyan halbuki 2 il ərzində əgər konsullar, konsulların 5-i də meydana çıxmalıydı, həftənin 5 günü hər konsul yayım aparmalıydı, 6 bazar günü suallara cavab verməliydi. Yəni, siz bir ideologiyanı ortaya qoydunuz və onu açmadınız. Yəni, özünüzə dediniz ki, yəni, anlamırsınız. Yəni, hətta siyasətlə məşğul olan mənə də bəzən irad tutdunuz ki, anlamıram. Amma, yəni, anlata bilmədiniz ki, anlamadılar da. Və deyə bilərsiniz ki, yenə niyə Oyanın tərəfindəyəm? Çünki Oyan heç vaxtı yalan danışmadı.
Oyan, belə deyək, tənqidə dözümlüdür və oyanın konsulları demir ki, biz hakimiyyətə gələcəyik, hakimiyyət istəyirikən oyanın məqsədi hakimiyyətə gəlmək deyil. Bəzən konsullarımız oyanı çox böyüdürlər, deyirlər ki, hakimiyyət oyanı, yəni belə elə, hakimiyyətdən çox müxalifət oyana mani oldu. Çünki onlar müxalifəti monopoliyaya alıb oturublar və ona görə indiyə qədər yeni bir nəfəs meydana çıxmayıb. Çünki bizim mübarizəmizin əsas düşməni, bax bu köhnə klasik monopoliya alan müxalifətdir. İqtidarla heç mübarizəyə növbət çatmadı. İqtidar üçün oyan birincisi hələli təhlükəli deyil, zəifdir oyan. İkincisi, oyanın siyasi ambisiyaları yoxdur hakimiyyətə gəlmək, yəni radikal müxalifət kimi iqtidar üçün qorxulu deyil. Üçüncüsü isə oyan, belə deyil, iqtidara o, yəni köməyi var oyanın. Çünki cəmiyyət o qədər də hər şey başayaq olub ki, elə iqtidara da bax, bu cəmiyyəti, insanları normal düşüncəyə salmaq üçün oyan hələli yəni iqtidara da kömək edir. Və belə ki, 2018-in martında mən Facebooka gələndə başa düşdüm ki, iqtidar bizdən çətin vəziyyətdə imiş. Çünki mən müxalifəti görəndən sonra anladım və oyan konsulları, yəni bizim liberallar, liberal konsullarımız sadəcə müxalifətlə baş edə bilmədiniz və indi oturubsunuz, iqtidarı tənqid edirsiniz. Amma mən Nahid Cəfərova da, Toğrul İsaoğlunu da deyərdim ki, yəni bir özünüzdən, iqtidardan deyin, bir də özünüzdən deyin. Çünki siz sadəcə bir müxalifətlə bacarmadınız və bu ölkəni də parçalanmaya aparan əsas müxalifətdir. Çünki mən sadə müəllimə başa düşürəmsə ki, bizim bədbəxtliyimizin əsas səbəbi nədir? Cəmiyyətin bax, bu cür parça-parça parçalanması, 90-lardan gələn təcrübənin hələ davam etdirilməsi və siz hələ də ümid edirsiniz ki, onlar, yəni o baş bilənlər dırnaqçının içində, o müxalifətçilər, o politologlar, o QHT-çilər, nə digərləri həmrəylik yaradacaq xalqı ağ günə keçirək. Yox, bunların hamısı Sovetin törəmələri, o köylü psixologiyasına köklənmiş xalqdan qidalanan iqtidardır. Və belə bir dövrdə, yəni 2018-də martda gələndə mən anladım ki, siz İlham Əliyev və Mehriban Əliyevanı tənqid edirsiniz, amma mən gördüm ki, bizim qarşımızda bu cür idbar müxalifət varsa, hakimiyyətin qarşısında isə ona Sovetdən qalma mafiya klandır. İkincisi radikal müxalifəti cehiz olaraq alıblar. Üçüncüsü isə belə deyək də, həm özlərinin, həm müxalifətin cahil duruma saldığı kütlə. Hər an, yəni hər hansı bir qüvvə, hətta o hakimiyyətdən qovulmuş məmurlar, eləcənə də bizim dövlətdən istifadə eləmək istəyən qonşu dövlətlər, bax, bu xalqı istədiyi vaxt manipulyasiya eləyə bilər. Və beləliklə, indiki tarixi dövr elə bir fürsət yaradıb ki, hakimiyyət üçün bir tarixi şans yaranıb ki, hakimiyyət mütləq bu ölkədə dəyişikliklər etməlidir. Realla oyan isə nə etməlidir? Real hakimiyyət əgər müsbət mütərəqqi dəyişikliklərə gedirsə, yəni getməsə, bu elə özünün sonudur, ona kömək eləməlidir və eyni zamanda Azər Qasımlı və bir də ki, Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu çox, yəni mən Azər Qasımlı və Qubad İbadoğlu da gördüm ki, bu insanlar həqiqətən də iş görə bilər, yəni peşəkar, yəni onlar iş tapışıra bilərsən və bilirsən ki, onlar onu doğru düzgün yerinə yetirəcəklər. Bizim oyançılar isə, liberallar isə xalqı maarifləndirməkdə davam etməlidir. Həm də Nahid Cəfərov bir ara dedi ki, yəni mən o vaxt da demişdim ki, bizim xalqımız, hansı ki səmimi sadə xalqımız işə gedir, Facebookda oturmağa vaxtı yoxdur. Facebookda ömrü uzuna eyni bir qapalı dairədir. Arada bura bəzi mənim kimi xam insanlar gəlir. Amma orada çox şey öyrənirsən. Yəni orada o bütün o
bizə baş binən qoyan müxalifət, politolog, müstəqil, jurnalist, bloger hamısını xırda detallarda görürsən, tanıyırsan və bax bu cəhətdən Facebook əhəmiyyətlidir, amma xalqı maarifləndirmək üçün YouTube daha əlverişlidir və YouTube-da videolar qoymaq məsələsi var deyir Oyan. Yəni biz yeni bir proqramla maarifçi işləri aparacaq, amma belə deyək də, artıq martın son, aprelin əvvəlidir, cəmaat karantindədir, bax bu dövrlərdə daha yaxşı baxa bilər diqqətlə sizin videolara, amma o videolar gəlmir və hər şey hamıdan gözləyən, hamıdan tənqid edən konsullarımız görən neyinlər. Toğrul isə oldu, seçkilər olanda seçkiləri baykoz, seçkilərin əhəmiyyəti yoxdur və sizdən soruşuram, ay mənim dəyərli konsullarım, yəni doğru düzgün insanlara dəyər verməyib, sonunda gedə dəyərsizləşirsiniz. Və dəyərli konsulların nə ilə məşğuldurlar? Yəni, siz seçkini də baykot edirsiniz, digər insanlar da baykot edirsiniz. Torun bəy, siz neyinirsiniz? Yəni, sizin bundan sonraki hərəkət xəttiniz, yəni videoları heç olmasa tərtib edirsinizsə, bax indi məqamıdır və əsr vaxtıdır. 2018-2019-da çox fürsətləri okum saati kimi barmaqların ucularınızdan axıtdınız. İndi heç olmasa bu fürsətdən istifadə edin. Özünüz bildiyiniz kimi, yəni sizdə olan maddi resursları da çox, belə deyək də, çox keyfiyyətsiz bir şəkildə istifadə elədiniz. Amma buna rəqmən, yəni mən şəxsiyyətlərə odaqlanmıram, amma siyasətçi kimi yəni sizlər daha çox şey edə bilərdiniz, daha çox şey verə bilərdiniz, daha çox maarifçiliklə məşğul ola bilərdiniz. Etmədiniz, ona görə də iqtidarı bundan sonra günahlandırmaqdan əl çəkin. Çünki siz də bu müxalifətin nazıyla çox oynadınız. Lazımsız insanlarla çox oynadınız və 2 il gözəl maarifçilik dövrünü əlinizdən qaçırdınız. Və siz istəyirdiniz ki, yəni illərlə 30 il əzilən, parça-parça olunan, zombiləşən, cahilləşən və kim ki biraz sağlam düşüncəlidir, onlar da güvəni olaraq kənara çəkilən insanlar sizin 1-2 belə deyəlim, 30-40-200 videonuzdan hər şeyi anlayacaqlar. Xeyr, siz özünüz də təkmilləşirdiniz, xalq da təkmilləşirdi və elə ilk başlanışdan siz tam başqa istiqamətə getdiniz. Siz də xalqı günahlandırdınız ki, o siyasi məhbuslar sizə görə acdır, onlar acından ölür. Yəni siz də acından ölürəm, acından ölürsünüz, acından ölürlər retorikasına taxılıb qaldınız və buna görə də çox böyük fürsətləri qaçırdınız. Amma buna baxmayaraq yenə də yəni nəsə etmək istədiniz və etdiniz də. Yəni az çox insanları ideologiya köklədiniz və qalan partiyalara deyirlər ki, ay partiyalar çox olmalıdır, rəqabət olmalıdır. Xeyr, Allahın o boyda böyük Amerikasında 2 partiyalı sistemdir, İngiltərədə də 2 partiyalı. Çıqqıl Azibcanda 70-dən çox partiya var, hər gündə bir göbələk kimi yarışdan sonra çıxır. Bizə yəni çoxlu partiya, rəqabət lazım deyil. Bizə rəqabət varsa sağlam rəqabət də yoxdur. Yəni sağlam rəqabət ideyalarla olmalıdır, sağlam rəqabət doğru düzgün diskussiyalarla, stol arxasında oturmaqla, söhüşlə, köhnə, belə deyək, neçə ilin əvvəlki üsulundan əl çəkmədən, yəni sizin, belə deyək də, müxalifət saydığınız oyançı konsulların, yəni onların azıyla oynamağına dəyilir. Və beləliklə, ideya deyəndə, ideologiya deyəndə, yəni biz onu yalnız oyanda görürük. Çünki cümhuriyyətçilik ideologiyası nə doğru düzgün təbliğ olunmadı, həm də o ideologiya deyil, həm də ki, yəni həmin ideologiya, ümumiyyətlə, ideologiyaya qədər ki nəsnədir və artıq çox köhnəlmiş. Hətta onu
yenilemek için liberal sözünü artırırlar. Ama liberalizm en müstəqil ideologiyadır. Ve belirlikle ideyamız var. Mübarizə strategiyamız da var. Yani siz belə deyək də, konsullardan, diğer insanlardan incimeklə belə deyək, mübarizənizdən incimeli deyilsiniz. Herkes belə deyək də, özü üçün cevap deyildi. Yani öz doğrularınızla hareket edin ve hakikati tapmak istəsəz tapacaksınız ve o sizi her şeyden azad edecektir. Yani oyanlı ya oyansız. Ama en güzel belə deyək də, mesaj isə oyan qum saati ilə verdi ve qum saatinin verdiği o xoşbəxtlik mesajının nihayet bu cəmiyyətdə bərqərar olmasını gözləyirəm. Yəni, mən istərdim ki, bizim hakimiyyətdə, iktidarda, hansı ki bu fürsətdən, şansdan istifadə edib, bax bu liberalizm ideologiyasının əsasında cəmiyyəti daha sağlam köklərə apara bilər. Yəni, bu cəmiyyətdə hamı xoşbəxt ola bilər. Çünki bu cəmiyyət sadəcə belə deyək də, hər hansı bir dövlətin kərpici etmir səni. Səni əksinə dövləti sənin xoşbəxtliyinin vasitəsinə çevirə bilər. Və post skriptum axırda demək istəyirəm. Bəziləri bir ara Bakı haqqında videolar çəkir, qoyur ki, Bakının küçələrinə baxın, məyusluqlar, insansızdır, belədir, elədir, dünya boşdur, belə. Əksinə dünya nəfəs alır. Çünki əksinə Bakının küçələri nəfəs alır. Çünki insanlar o qədər, belə deyək də, o cızığından, öz sərhədlərindən, o əndazəsindən çıxmışdılar ki, dünya artıq nəfəs ala bilmirdi. Bakı isə ümumiyyətlə bir ara bir şeir qabağıma çıxmışdı ki, Baku umirayet moydruq, yəni mənim dostum, Bakı ölür, ölürdü Bakı. Siz indi heç olmasa Bakı biraz nəfəs alır, küçələri sizin tüpürcəklərinizdən, sizin zibillərinizdən təmizlənir, yavaş da bir tərəfdən yuyub təmizləyir. Və sizin də, necə ki, Bakının küçələri aranır, dünya təmiz nəfəs alır, mən ümid edərdim ki, mənim xalqım da sonunda arınacaq, təmizlənəcək, özündə təpər tapacaq və öz xoşbəxtliyini quracaqdır.